Yani özümün de şeraitim yoktu şeyinize diyeyim. Bir şeyimi satım gidin ben orada bir muhalcı olun. Burada da gelirsen hekimlere, hekimler de adama normal şekilde bakmırlar. Kanalımıza müraciət edən Şamaxı rayon sakini Mirzamin Balakişiyev bildirir ki, vətən müharibəsindən sonra səhhətində problem yaranıb və təxris olunmadan öncə bununla əlaqədar müraciət etsə də ona heç bir müalicə olunmayıb. O, əlavə edir ki, maddi imkanı olmadığından müalicə oluna bilmir. Vətəndaş kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. Ona yardım edilməsini və veteran kimi qeydiyyatdan keçmək üçün göstəriş verilməsini xahiş edir. Mən səfərbərdən gələndə sağlam idim. Gələndə indi xəstələndim gəldim. Mən orada gələndə elə bil ki, bizi təxris vaxtımızı pis vaxta saldılar. Qar çoxalmışdı, dumanda bir metri görmək olmurdu. Gəldiyimizə görə biraz azlığımıza görə də qar vurdu, tərləmişdi deyə marozca vurdu, paltar üstümüzə dondu, hər yerimizə soğuk oldu. Yəni, çox bir çətin vəziyyətdir. Özüm də imkanım olmadığından, biraz kasıbcıda, fəaliyyət olduğuma görə nə həkimə də tarazıydı, müalicə etdirə bilmədim. Yəni, özüm də şəraitim yoxdur ki, necə deyim, bir şeyimi satım gedim, mən orada bir müalicə olum. Burada da gedirsən həkimlərə, həkimlər də adama normal şəkildə baxmırlar. Getdim vayinkomata, bəzi yerlər bura şikayət edirdim, veteranlığıma görə də. Vayinkomatında müharibədə şərik edim, yazdı, bəni necə lazımdır, hər şey müharibədə də olmuşam, hər bir şey necə lazımdır, subut edə bilərəm. O vayinkomatdan da baxmırlar, oradan bilmirəm, bəzi yerlərə dəymişəm, onlar da bu vəziyyətimə baxmırlar. Sizdən xahişim budur ki, veteranlıq barəsində mən düzəlməmə yardım edəsiniz. Mən, yəni, necə deyim, gedməyimə şükürlər, peşman deyirəm, vətənə borcum idi, getdim, gəldim. O barədə mən şikayətçiliyim yoxdur. Sadəcə olaraq gələndən sonra mən bu xəstələyim, xəstələnməyimə baxmamaqlarım, mən necə deyim, veteranlıq düşə-düşə, veteranım mən gedib haram bəzi yerə müalicə edirəm, nə ki baxan yoxdur, nə bir şey yoxdur. Sizinlə xahiş edirəm ki, bu veteranlıq barəsində mənə yardım edəsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.